اخلت تو شغل شغلت مخلوق قرا قوه بالسنان غلط مخلوق كمبتون اشكترك ايرب قويدوك ميو تابني كمبت و چپلاش قاق كمبت ها يخش بالدي رحمت سانا مركز قوي سرب تكسي قاندا كمبت بوب كتي Bu inatla çaplaşqa qələti məxluq saplıq kəmpütkə. Çiqıraq ekran əmişə qovunu qorqıt bitidu. Çiqıraq ekran? O, Muslaviyyədi ki, məlum bir cəydi bir qələti məxluq yardəmi muhtaçgən. Nədi qələti məxluq biznə yardımımızgə muhtaç bolsa? Qələti məxluq matematikədə şiəri peyda buldu. Tazlıqçı məxluqgən. Yaxşı mısın? Ha, yaxşı mısın? Qələti məxluq matematikə ətirdi. Mən sizlərinin yardım olağa muhtaç. Sizlərə acı deyib düşüb qaldı. Buludu. Əmiz bizdən qandaq yardımımız kerak. Ha, siləgim ayan. Mutilaviyidəki əxlətəni bir tərəf qılış mənim qızıqışı. Tazlıqçı məxluq əxlət yığışını yaxşı görürken ben. Mən əxlət yığış maşinəsi də əxlət yığışını yaxşı görətdim. Bıraq mən hazır onda qılamayman. Qılamaydıqan bub qaldı. Nəmiş bunda qılamaydıqan bub qaldı. Ha, çünki şəhərdə yığı qaydı orunçudu. Barlıq əxlətlər çoxum bəlgilənən əxlət sandıqı taşınış kerak. Buludu. Bıraq hazır məsəl nə? Bıraq mən hazır qaysı xilgi əxlətləri qaysı xil əxlət sandıqı taşlaşdı biləməyətmən. Şuna mən ilişib qalaylı dedim. Qalıt məxluq matematik ətirdi. Hazırlı verib sağ yardım qıldı. Ha, sizə həqiqətən yaxşı məxluqlar. Əsəl turub görüşəyli. Əxlətlərini doğru bulğan əxlət sandıqı taşlaş kerak bolsa, cəzimləşdirəlmək ki, biz qalıt məxluq matematik oxumunu işildi bu məsələni həll qılaymız. Əlbəttə, çünki qalıt məxluq matematik oxumu həmil yerdə mövcud. Hey, sizin qalıt məxluq matematik ətirtik qoşulub birlikdə vəzifə orunduğunuz barmı? Sepimizə qoşulunlar, sepimizə qoşulunlar. Sepimizə qoşulursa xalam siz bək yaxşı boldu. Avval biz matematik məxfi əskərtmə sözüyə muhtaç, o bizim vəzifəni orunduşumuz yardım verirdi. Bugünkü qəlit məxluq matematikə əskətmə sözü bolsa, türgə ayırış. Kilər qətim rəqəmlik məxluqunu köyünüzdə onun vaqırıq avazını alırsınız. Biz bilən birlikdə qəlit məxluq matematikə məxbi körsətmə sözünü tənglidən, birlikdə matematikinin qızqarlıq sırdırını açaylı. Türgə ayırış. Hazır əməz qovu. Kilər qətim rəqəmlik məxluqunu köyünüzdə anlatırsan bolodu. Maqal neyli? Maqal ilə qəlit məxluq matematikə ətirdi. Biz birlikdə əxlət toşuq yerdəm düşəyli. Yaxşımısan tazlaşı məxluq? Biz bu yeni əxlət sandığını körüb baxayırıq. Önün aldıda işki əxlət sandığı bakken. Oh, bırak mən bu əxlətlərini qandaq türüqə ayırıb, bu əxlət sandıqlarına ayırıb taşlaşdı biləməyə qaldım. Rəqəmlik məxluqunu gördün ola mı? Bu bizdə qəlit məxluq matematik məxbi əskərtmə sözünü etişimiz gərəkliyini bildirdi. Türk ayrıç, köpçülük təyarlığına bütdüm o, biz birlikdə deyli. Mən üç kisanayı mən. Bir, iki, üç. Türk ayrıç. Gördün ola mı? Biz bunu qılaldıq. Qəlit məxluq matematik uxumlar gözlətmiş gəldi. Bir qəlit məxluq kiçik şərtlərin Türk ayrıb adıdı. Qızıl rəngli kiçik şərtcə, kök rəngli kiçik şərtcə, parqıraq şərtcə, Köz pısalaydıqan kiçik qalit şərtçi. Bu qalit məxluq davamlıq şərtçilərin törgə ayrış gerek. Rəhmət sana qalit məxluq matematik oxumları görürsə ekranı. Qarğanda biz ərxil usullarını qoldub əxlətlərini törgə ayrışımız gerek. Toğra, xudə, hazıq əfəlmə şunu qoxşaş. Törgə ayrış qayıt bilimlərini ögünüşümüz gerekken. O bizim əxlətlərini törgə ayırıb oxşmaydıqan əxlət sandıqı sədişimizi yardan verir. Törgə ayrışma matematik bilimlərə təvəb olsa. Biz birlikdə qalit məxluq matematik oxumunu işləyəcəyik. Bu əxlət sandıq üstündəki rəsim nəmini ifadəydi? Qarmaqqa kon əynək butulkalar oxşayır ikən. Bu idi kimin tutduğunu bilmən. Qiyam işləyidigan qalit məxluq turdu ikən. O mənzil qiyam yasayalaydı. Həm də bu qiyamlarını butulkaya qaçılaydı. O qızıl rəngli qiyamını qızıl rəngli butulkaya, kök rəngli qiyamını bolsa kök rəngli butulkaya qaçılaydı. Mən müşər durubmu mənzil qiyamdan yedinə pravat demə. Bu qaranla. Bu əxlət sandıqının üstündə kök rəngli butulkanın rəsmi durdu. Yeni bir sandıqın üstündə qızıl rəngli butulkanın rəsmi. Ondaqdı biz qandaq qılışımız kerak. Mənimçə bolsa qızıl rəngli butulkanı bu sandıqqa, barlıq kök rəngli butulkanı bolsa mana bu əxlət sandıqı taşlaşımız kerakligini düşündürüb verir. Ondaqdı biz işni qayadan başlasaq boladıqandı. Ha, biz avval əxlət maşinistiki əxlətləri turq ayırıb çıxaylı. Kiçik tozlaqını başlayılı. Birigi turq ayırıb baxaylı. Butulkanı bolsa bu yerə qoyaylı. Başqa xildiki əxlətlər maşında qalsın. Həmsi türk ayırışı başladı. Ondaqdı bunu ço. Hayıstırayıp qoysaq bula. Bana bu yer qoyuşumuz gerek. Oy, biz türk ayrı vatımız. Yeni işki fotoğu gitip çıktım. Yeni birisi bak ya. Oh, doğru. Bu botulk yemez. Ben ne mi diken döte?
buni nima qilish kerak? Mashina qo'yatdik. To'g'ri, rahmat. Mashina qo'yamdoq yoki buyay qo'yamdoq. Botolkini qayoq qo'yamiz. Meningcha biz barlik qiyam botolkalarini tepib chiqdik. Endi biz nima qilishimiz kerak? Endi biz bu botolkalarni ikki turga ayirib chiqamiz. Ya'ni qizil ranglik ham ko'k ranglik deb turga ayirishimiz kerak. Qizil ranglik botolkalarni mana buyay qo'yishimiz kerak. Undaqta ko'k ranglik botolkani albatta mavi yerga qo'yamiz. Boshqa rangdagi botolkalarni mashinaga tashlaymiz. Qizil ranglik botolka qaysi tarafga qo'yatdik? Ha, to'g'ri. Albatta, qizil ranglik botolkalar batarab qo'yamiz. Rahmat sizlarga. Undaqta buni cho. Ha, to'g'ri. Ko'k ranglik botolkalar batarab qo'yamiz. Turga ayirish haqiqatan qiziqarlik. Atrat a'zolari g'ayrat qilaylik. Biz qilgan botolkalarni turga ayirishimiz kerak. Buni qaysi tarafga qo'yatdik? To'g'ri, ko'k ranglik botolkalar qatori qo'yamiz. Hey, men bir g'alati botolkani payqadim. Ichidan yana sizib bo'lgan maxluqlar qiyomdan furqi baki. Yaqubu, axlatni yisang bo'lmaydi. Asta, yana uzun turib qolgan kiyimni yechki texim bo'lmaydi. Bu botolkalarni qandoq bitirib qilsak bo'ladi? Men bilaman, yechki bo'lmaydi ekan. Bu qizlaringda emas, ham ko'k rangda emas ekan. Biz buni faqat Men bilaman, axlat mashinasiga tashlaymiz. Undaqdi bularni cho. To'g'ri, yana qizil rangli botolkalar qatori qo'yamiz. Eng oxirgi bir tol botolka qapti. Buni qaysirib qo'yatdik? To'g'ri, ko'k rang tarafga. Biz barliq botolkalarni turga ayirib bo'ldik. Bularni muvofiq kelgan axlat sandiqqa seliptaylik. Onda vazifa tamomlandi. Atirtimiz turga ayirishni tamomladi. Biz matematikani g'albilik qolda ishtaldi. To'xtab turinglar. Mening sabrim tehi oxirlashmadi. Men yana bir yang berishim kerak. Mehnatchilik ham sizchilik dukuniga bor emas. Mayli, g'alati maqtiq matematika atirdi. Yana turga ayiradigan axlat chiqdi. Bo'ldi, biz yetib keldik. Bu mehnatchilik ham sezg'ichlik dukuniga o'xshamadi. Bu axlat sandiqidagi rasmlar qaramoqqa bekla g'alati bilmayotdi. Qani men ko'rib boqay. Oo, haqiqatan g'alati ekan. Biz ularni qanday ayirib chiqishimiz kerak? Amarasulla ilishib qolaylik deb qoldim. Men ovozni angladim. Sizlar raqamlik maqtiqni ko'rdinglarmi? Undaqdi biz yana bir qitim g'alati maqtiq matematika askar tushsizni to'g'laylik. Turga ayirish. Men 3 ga sanayman. Tayyorlanglar bitdimi? 1, 2, 3. Turga ayirish. Vah, g'alati maqtiq matematika o'qituvchilarini ko'rsatish keldi. Nima degan qaltis? Bir g'alati maqtiq yumlaq sig'isgan bitni turga ayirib etibdi. Siliq bo'lgan yumlaq sig'isgan bit. Yepishqaq bo'lgan yumlaq sig'isgan bit. Sesiq bo'lgan yumlaq sig'isgan bit. Endayin sesiq bo'lgan g'alati maqtiqlar yumlaq sig'isgan bitdi. Bu maqtiq yumlaq sig'isgan bitlarni qayta turga ayirish kerak. Rahmat senga g'alati maqtiq matematik o'qimni ko'rsatish ekrani. Haqiqatan cho'y yerdan qildin. Qarganda biz puroq va sizimiz qasosa turga ayirsak bo'g'idak. Ha, sen ochib ularni bilsak, bu axlatlarni ayirib o'xshamagan axlat sandiqqa sola olamizmi? Biz sinab baqaylik. Bu qarmoqqa chaplishib turgan axlatlarni soladigan axlat sandiqida qiladi. Qarganda yenidiksiz sesiq axlatlarni soladigan axlat sandiqida qiladi. Biz bu axlatlarni turga ayirish uchun chaplashgan axlatlarni bu yerga, sesiq axlatlarni bu sandiqqa tashlashimiz kerak. Biz buni qila olamiz. Matematika atirdidikilar turga ayirish bo'lsa, matematika atalg'usgan. Shu biz g'alati matematika bilimidan foydalanaylik. Ha, qani kelinglar, matematika atirdidikilar. Biz birlikda chaplashqoq ham sesiq bo'lgan axlatlarni turga ayirib chiqaylik. Chaplashqoq axlatlarni bu sandiqqa, sesiq axlatlarni yendik sandiqqa. Boshqa axlatlar bo'lsa, mashinada qoladi. Bu nimaga o'xshaydi ekan? Chaplashqoqdek qiladi. Buni qaysi axlat sandiqqa tashlaydik? To'g'ri, rahmat sizlarga. Men tashlab etay. Haqiqatan chaplashqoqga. Sesiq axlat bayqaldimi? Bu hisobmi? Purab baqqin. Sesiq emasken. Chaplashqoqmikan? Yo'q. Chaplashqoqim bo'lmasa, sesiqim bo'lmasa, undaqdi buni qayay qo'yishimiz kerak. Ha, ras, mashina qo'yib qo'yatdik. Ha, bo'ladi. Sesiq axlat izda baqay. Chaplashqoq axlat tushursin bo'ladi. Bir yetilib ketgan maxluqdan paypiqni bayqadi. Uffa. Haqiqatan sesiq buraydi ekan. Qaysi axlat sandiqqa tashlayman? Sesiq axlatdan tashlaydiganingmi yoki chaplashqoq axlatdan tashlaydiganingmi? To'g'ri, rahmat sizlarga. Buni aniq sesiq axlatdan tashlaydigan sandiqqa tashlayman.
Мен интайын қалты сәсіқ әхләтінің айрыш мұтақасы. Бір чапаш қақ болған әхләтін таптым. Қайсыңыз алымыз? Жауабыңна тоғыр болды. Рәхмет сіләге. Яны бір сәсіқ әхләт тіпі болды. Мен ағжымыз барлық сәсіқ бұрайдыған вә чапаш қақ әхләтлерінің түргі айрып болдық. Ой, чүсмейдес, чанғу әпендім әмес мұ? Немішкі бұ ғалеті мәтлоқ сәсіқ әм чапаш қақ нәрісілерінің ішілдіған до? Чүнкі мән мұшындақ чапаш қақ әм сәсіқ бұға суды үйін іш яқшы көрімі. Бұ мені дайым ғалет көстіп тұрыды, чүнкі мән ғалет үйрішін яқшы көрімі. Біз бұны білеміз. Әхләтләрі тойшығы ярдам қыналлағы рахмет. Ғалеті мәқлық математика әтірді рахмет. Түрі ғайрышқа айт білімләрінің үйгін олығаш қайшуға ғалбық ла. Шоң әлбәтті біз мәқлықланың ұсыл арқылық алқышы артайлы. Әмесе үшкі санаймен бір, ішкі, үч. Біз математика білімлерінің ғалбіне қалдың.